hamımız bilmirik 10 gün sonra ne olacak, değil mi? 10 gündən sonra bəlkə bizim hər hansı birimiz bu həyatda olmayacaq. Bəlkə bir yıl sonra. Mənim elə sinif yoldaşlarım var idi ki, biz ondan 3 gün əvvəl görüşmüşdük, 3 gün sonra zəng elədilər, bir gecə yuxu itirdik. Bəzilərini müharibədə getdi, görüşmüşdük, şəhid oldu, gəldi. Ən önəmli şey nədir? Biz bu dünyadan gedəndə nə aparacaq? Bu paltarları da burada qoyub gedəcəm. Bu qulağımıza taxdığımız, boynumuza, hər şeyi. Hətta adımızı qoyub gedəcəyik. Hər şeyi burada qoyub gedəcəyik. Heç bir şey aparmayacaq. Ən sevdiklərimiz belə bizi torpağa tapşırıb dönəcəklər. Onlar da bizi tərk eləyəcək o anda. Bizdən nə qalacaq? Bir şey. Biz olmayandan bir il, iki il, üç il sonra belə bizi xatırlayanda kimsə deyəcək ki, adam kimi bir adamdır.